16-cı hissə. Mümkün olan dünyaların ən yaxşısı. Voltaire və Gottfried Leibniz. Əgər siz bir dünya qursaydınız, o heç bu dünyaya bənzəyərdimi? Yəqin ki, yox. 18-ci əsrdə isə bəzi insanlar bizim dünyamızın mümkün variantlarından ən yaxşı dünya olduğunu iddia edirdilər. İngilis şairi Alexander Pope, nə düzdürsə, o da düzdür deyirdi. Dünyada mövcud olan hər şeyin öz səbəbi var. Bu, Allahın işidir və Allah həm nəcib, həm də güclüdür. Beləliklə, əgər nə isə bizə yanlış görünsə belə, əslində o yanlış deyildir. Xəstəliklər, daşqınlar, zəlzələ, meşə yanğınları və s. bunlar hamısı Allahın hikmətidir. Bizim səhvimiz diqqətimizi ümumi mənzərədə deyil, detallarda cəmləməmizdir. Əgər biz biraz kənara çəkilib yerə Allahın oturduğu yerdən baxa bilsəydik, onun nə qədər mükəmməl olduğunu, hər şeyin bir-birinə nə qədər uyduğunu və bizə fəlakət kimi görünən şeylərin də əslində daha böyük planın bir hissəsi olduğunu görərdik. Bu cür nikbinliyə malik olan təkcə Pope deyildi. Alman filosofu Gottfried Wilhelm Leibniz özünün yetərli səbəb prinsipindən istifadə edərək də eyni nəticəyə gəlmişdir. O, hər şeyin bir məntiqi izahının olduğunu ehtimal edirdi. Tanrı anlayışının standart tərifinə əsasən, o, hər mənada mükəmməl olduğu üçün yaratdığı dünyada hər şey ən kiçik detallarına qədər nəzərə alınmış olmalıdır və hər şeyin mütləq bir səbəbi vardır. Heç nə eləcə, yəni boş-boşuna yaradıla bilməzdi. Allah dünyanı hər mənada mükəmməl yaratmamışdır. Əks halda dünya elə Tanrının özü olardı. Çünki mütləq mükəmməlliyə malik yeganə varlıq sadəcə odur. Lakin bu dünya mümkün olan ən yaxşı dünyadır və burada müsibətlər mümkün qədər azdır. Bu məsələnin yığcam izahı hər halda belə səslənərdi. Bundan daha yaxşı bir dünya yaratmaq sadəcə mümkün deyilmiş. Daha çox Voltaire kimi tanınan François Marie Arouet isə belə düşünmürdü. Hər şeyin mükəmməl olmasından arxayınlığı o əsla qəbul eləmirdi. Fəlsəfi sistemləri və bütün sualların cavablarını bildiyini düşünən mütəfəkkirlərə də dərin şübhə ilə yanaşırdı. Fransız dramaturqu, satiriki, yazıçısı və mütəfəkkiri bütün Avropada öz açıq baxışları ilə məşhur idi. Jean-Antoine Houdon tərəfindən yaradılmış ən məşhur heykəlində də bu hazır cavab və cəsarətli insan ürəkdən qəhqəhə çəkərkən təsvir edilibdir. İfadə azadlığının və dini tolerantlığın carçısı sayılan Voltaire ziddiyyətli bir şəxsiyyət idi. Misal üçün, onun belə bir ifadə müəllifi olduğu iddia edilir. Sizin dediklərinizə nifrət bəsləsəm də, ömrümün sonuna kimi sizin danışmaq haqqınızı müdafiə edəcəyəm. Hətta xoşlanmadığınız fikirlərin də dilə gətirilib haqqına sahib olduğunu göstərir bu güclü fikir. 18-ci əsr Avropasında isə katolik kilsəsi nələrin nəşr edilib edilməyəcəyini ciddi nəzarətdə saxlayırdı. Voltaire'in bir çox dram əsərləri qadağan edilmiş, kitabları yandırılmışdı və nüfuzlu bir aristokratı tənqid etdiyi üçün o, Parisin Bastiliya qalasının zindanına atılmışdı. Lakin ətrafındakı insanların xurafatını və iddialarını tənqid etməkdə ona heç nə mane ola bilmirdi. Bugün isə o ən çox özünün Kandid əsərinə görə tanınır. Tərcümədə bu söz səmimi, açıq sözlü, sözünə açıq deyən insan mənasını verir. Bu qısa fəlsəfi əsərdə o, Pope ilə Leibnizin insanlıq və kainat haqda ifadə etdikləri optimizmi tənqid atəşinə tutur və bunu o qədər maraqlı bir tərzdə edir ki, kitab vaxtı ilə az müddətdə bir bestsellerə çevrilir. Voltaire ağıllı davranaraq öz adını kitaba yazmamışdı, yoxsa dini inancıları ələ saldığı üçün o yenidən həbsə atıla bilərdi. Kandid əsərin mərkəzi xarakteridir. Onun adı məsumluğu və təmizliyi ifadə edir. Kitabın əvvəlində o öz ağasının qızı Kunegundaya aşiq olan gənc qulluqçudur. Lakin qızla münasib olmayan bir şəraitdə yaxalandığı üçün malikanədən qovulur. Bundan sonra o öz fəlsəfə ustadı Doktor Panglosla birlikdə həm real, həm də xəyali ölkələrdə heyrətamiz və dinamik sərgüzəştlər yaşayır. Ən nəhayət artıq qocalıb eybəcərləşmiş sevgilisi Kunegunda ilə yenidən görüşür. Komik epizodlar seriyasında Kandid ilə Pangloss dəhşətli hadisələrin və xarakterlərin şahidi olurlar.
Voltaire əsərindəki Pangloss xarakterindən Leibniz fəlsəfəsinin karikatur obrazını yaratmaq üçün istifadə edib. Çünki yazıcı əsər boyu onu ələ salır. Təbii fəlakət, işgəncə, müharibə, zorakılıq, dini məfhumat, quldarlıq və sair hadisələrdən Pangloss bizim mümkün olan dünyalardan ən yaxşısında yaşadığımızın sübutu kimi istifadə edir. Hər bir fəlakət onun fikrinin dəyişməsinə səbəb olmaq əvəzinə, hər şeyin ən yaxşı səviyyədə olmasının və dünyanın məhz bu cür dövran etməli olduğunun bariz sübutuna çevrilir. Voltaire, Pangloss'un hər şeyi olduğu kimi qəbul etməsini hədsiz qabardır və bunu Leibniz optimizmi timsalında bizə təqdim edir. Lakin düzünə qalsa, Leibniz optimizmi dünyada pisliklərin heç baş vermədiyini də iddia eləmirdi. Sadəcə bütün baş verənləri mümkün olan ən yaxşı dünyanın yaranması üçün mütləq şərt hesab edirdi. Eyni zamanda isə o, dünyada baş verən müsibətlərin heç də tələb olunan minimum dərəcədə olduğunu iddia eləmirdi. Çünki dünyada lazım olduğundan daha artıq şər əməl və fəlakət cəmləşib. 1755-ci ildə 18-ci əsrin ən dəhşətli fəlakətlərindən biri 20 min insanın ölümünə səbəb olan Lissabon zəlzələsi baş verir. Bu, Portuqaliya şəhəri sadəcə zəlzələdən deyil, onun ardınca gələn tsunaminin və sonraki 2 gün ərzində davam edən yanğının hədəfi olur. Yaşanan fəlakət və insan itkiləri Voltaire'in Allaha olan inamını dərindən sarsıdır. Belə bir fəlakətin ümumi planın bir hissəsi olmasını o heç cür anlaya bilmirdi. Fəlakətin miqyası onun ağlının qəbul edəcəyi dərəcəni də aşmışdı. Rəhimli Tanrı axı buna necə yol verə bilərdi? Nə üçün məhz Lissabonun hədəf seçilməsini də yazar anlaya bilmirdi? Nə üçün başqa bir yerdə deyil, məhz orada? Kandidin həlledici bölümündə müəllif bu həqiqəti fəlakətdən optimistlərə zərbə vurmaq üçün istifadə etmişdi. Səyyahların gəmisi Lissabona yaxınlaşır və qasırğada gəminin demək olar ki, bütün sərnişinləri həlak olur. Sağ qalan yeganə heyət üzvü isə bilərəkdən yoldaşlarından birini boğan bir dənizçi olur. Burada açıq-aşkar ədalətsizliyə baxmayaraq, Pangloss yenə də baş verən hadisələrə fəlsəfi optimizm prizmasından baxır. Zəlzələdən dərhal sonra yerlə yeksən olan, hər tərəfi ölən və yaralananlarla dolublaşan Lissabona gələndə, Pangloss yenə də hər şeyin yaxşı olduğunu absurd şəkildə iddia edir. Kitabın digər hissələrində hadisələr Pangloss üçün daha nəhs şəkildə cərəyan edir. O döyülür, diri-diri hissələrə parçalanır və asılır. Lakin o yenə də Leibnizin hər şeyin öncədən harmonik bir şəkildə qurulduğuna inanarkən haqlı olduğunu iddia eləyir. Bu inadkar fəlsəfə ustadını heç nə öz dərin inamından yayındıra bilmir. Pangloss'dan fərqli olaraq Kandid gördüklərinin təsiri ilə dəyişməyə başlayır. Səyahətlərinin əvvəlində ustadının düşüncəsini bölüşsə də, kitabın sonuna doğru yaşadığı təcrübə onun düşüncəsini dəyişir, fəlsəfəyə daha skeptik yanaşır və həyati problemlərinin həlli üçün praktik yollar axtarmağı uyğun görür. Kandid və Kunegunda qovuşur. Pangloss və kitabın digər obrazları ilə birlikdə kiçik fermada yaşamağa başlayırlar. Martin adlı bir surət isə həyatı asanlaşdırmağın yeganə yolunu fəlsəfi mühakimələrə ara verib real işlərlə məşğul olmaqda görür. Onlar ilk dəfə bir araya gəlirlər və hər kəs öz bacardığı qədər ümumi işə öz töhfəsini verməyə başlayır. Pangloss baş verən bütün bəlaların onların məhz bu xoşbəxt sonluğa gəlmələri naminə baş verdiyini söyləməyə başlayanda Kandid sadəcə hər şey yaxşıdır və biz sadəcə bağımızı becərməliyik deyir. Bunlar kitabın son sözləridir və oxucuya güclü mesaj ötürməyə yönəlibdir. Bu ifadə kitabdakı uzun-uzadı zarafatların əsas məğzidir. Bunun bir mənası Kandidin bağçanı becərməklə özlərini məşğul etməli olduqlarını düşünməsidir. Daha dərin mənası isə Voltaire'in oxuculara hər kəsin fəlsəfə haqda boş sözlər danışmaqdansa, insanlıq üçün praktiki faydası olan işlər görməli olduğu fikrini aşılamasıdır. Xoşbəxt olmaqdan ötürü kitabdakı personajlar məhz bunu etməli idilər. Lakin Voltaire Kandidin və yoldaşlarının görməli olduqları işin sadəcə bundan ibarət olmadığına da eyham vurur. Digər filosoflar arasında Voltaire nisbətən zəngin olması ilə seçilirdi. O, gəncliyində dövlət lotereyasında zəif nöqtə tapmış bir sindikatın üzvü idi və onlar minlərlə uduş əldə etmişdilər.
Qazandığı pulla ağıllı yatırımlar edərək o sonradan daha da varlanmışdı. Bu, ona inandığı düşüncə tərzini yaymağa imkan verəcək maliyyə azadlığı qazandırmışdı. Ədalət axtarışı onun ehtirası idi. Onun ən təəssürat yaradan işi isə oğlunu qəsdən qətlə yetirdiyinə görə işgəncə yolu ilə edam edilən Jean Calas'ın reputasiyasını qoruması olmuşdu. Calas tamamilə günahsız idi. Oğlu öz canına qəsd etmişdi. Məhkəmə isə dəlillərə etinasız yanaşmışdı. Voltaire qərarı dəyişdirməyə nail olmuşdu. Son nəfəsinə kimi günahsız olduğunu iddia edən Jean Calas'ı xilas etmək imkanı boşa çıxsa da, ən azından onun təmiz adı bərpa edilmişdi. Voltaire üçün bağımızı becərməliyik ifadəsinin praktiki mənası da məhz bu idi. Allahın mümkün dünyalardan ən yaxşısını yaratması barədə Pangloss'un iddiasını necə də ələ saldığını oxuyanda siz Kandidin müəllifinin ateist olduğunu da düşünə bilərsiniz. Əslində isə din ilə dərindən məşğul olmağa vaxt tapmasa da o deist idi. Allahın varlığını sübut edən dəlillərin varlığına və axtarıldığı halda təbiətdə tapıla biləcəyinə inanırdı. Onun fikrincə, Yaradanın mövcudluğunu isbat etmək üçün gecələr göyə baxmaq kifayət idi. David Hume isə bu ideyaya olduqca skeptik yanaşırdı. Bu cür əsaslandırmanı o dağıdıcı formada tənqid edirdi.